Düyünlüzob tiroid vəzidə öz exogenliyindən fərqlənən, digər yəni həmcins olmayan bir düyünün formalaşmasıdır ki, bu da əllə müayinədə və yaxud da ki, ultrasəs müayinəsi ilə aşkar olunur. Xəstələr demək tam təsadüfən də tomografiya keçdikdə, UZI keçdikdə bu düyünləri aşkarlaya bilərik biz xəstələrdən. Düyünlər 1 sm-dən böyükdürsə, yəni əllə hiss oluna bilər. Çox nadir hallarda 1 sm-dən kiçik düyünlər əldən hiss olunur. Yəni yaxşı olardı ki, ultrasəs müayinəsi diaqnoz qoyulsun.